Anamnestik şirketler ve izleyiciler, bu videomda sizlerle hal-hazırda ekranda gördüğünüz mevzunu, yani logaritmik fonksiyonlar mevzunu tekrar etmeye devam ederiz. İkinci videomda, şu an bu videoda çetin ve ulduzlu suallar yer alır. Hem de elezede kabul edilmiş bir sıra sualların halline fikir vermişim. Bu suallara bakarak sizler mevzunu mükemmel şekilde tekrarlayabilirsiniz. Üç videom olacak ilkin olarak. Bunlara baksanız, kifayətdir ki, toplu üzərinə loqaritmik funksiyaları təkrarlamış olasınız. Keçək suallarımıza. Aha, birinci sual belə bir sualdır. Bu sual uşaqları qəbulda düşən sualdır, yəni vaxtilə qəbulda düşüb. Bax, toplamada, loqaritmada toplama olanda A hissəsindən B, A'dan C. Belə bir düstur var idi. Düzdür mü? Bu düsturu o vaxt tətbiq edirdik ki, bu əsaslar nə olsun? Eyni olsun. Aydındır. İndi əsaslarımız da hər ikisində kökdə 2-dir deyə toplamı olduğundan o düsturu tətbiq eləyə bilərik. Düzdür mü? İndi tətbiq etsək, olacaq kökdə 2 əsasından 2 bölü sinus pi bölü 8 bölü kosinus pi bölü 8. Aydındır. İndi buradan sonra yenilmək lazımdır. 2 bu pi bölü 8'e alfa kimi baksaq, 2 sinüs alfa, kosinüs alfa, bilirik ki sinüs 2 alfa. Düzdür. İndi alfa olduğundan ile logaritma burada kökü 2 esasından sinüs 2 bölü pi bölü 8 olacak. Ona göre buradan yazabiliriz ki bu sinüs pi bölü 4 imiş. Sinüs pi bölü 4'te de nedir? Kökdə 2 bölü 2 idi, onu biz 1 bölü kökdə 2 de yaza bilərik. Uşaqlar, bunun da nəticəsi mənfi 1'dir. Yəni cavab D bəndir. Növbəti sual. Aha, belə bir sualdır. Cəmi P verib, fərqi Q verib. Belə başa düşək. Deyir ki, bunu tap. Bu açıq-aşkar görünür ki, bir dəfə cəmi, bir dəfə də fərq yazıla bilər. O baxımdan mən bunu artıq, yəni A əsasından M kvadrat, N kvadrat yaza bilərəm. Müxtəsər vurma düsturunun köməyi ilə bu şəkildə. Burada ortada nə var? Vırma var. Vırma da olanda, yəni loqaritma A əsasından BC olanda loqaritma A'dan B topla loqaritma A'dan C yazıla bilər. Bu baxımdan biz bunu hasili cəmə çeviririk. Loqaritma A əsasından M çıx M. Üstəgəl loqaritma A əsasından M çıx, M plus N. Düzdür. İndi plusu P verib, minusu Q verib. Onda bunun yerine minusu Q'dü, plusu da nədir? P. P plus Q. Variant B bəndir. Aydındır. Növbəti sualımıza keçək. Deməli, növbəti sualımızda nə deyir? Aha, belə bir maraqlı sualdır. Uşaqlar, bu sualın həlli çox, yəni şagird tərəfindən yaxşı qəbul olunmur. Yəni, ədəd orta həndəsi üst orta ilə bir maraqlı gedişi var. Belə deyək də, həll yolu oradandır. Bir həll üsulu. Amma mən bunu daha fərqli bir üsulundan gedirəm. Getdiyim üsul doğru deyil, əslində. Yəni, nə baxımdan? Yəni, riyazi qaydalara uyğun deyil. Sadəcə bu tipdə olan sualları elə belə də yaza bilərsiniz. Bax, 4 əsasından 5, 5 əsasından 6 deyil. 4-də 5 və 5-də 6 kəsirlərini müqayisə ilə. Nəticəsi nədirsə, orada da həmin nəticə ilə üst-üstə düşür. Aydındır. Yenə də təkrar edirəm. Əsl riyazi yolu həndəsi orta, ədədi orta gedişi ilə gedilir. Sadəcə orada bir çox şagirdlər tərəfindən daha yaxşı başa düşülmür deyə maraqlı bir fərqli belə necə deyim, bildiyi deyək, nəyi deyək bilmirəm. Necə qəbul edirsə elə eləyək. Yəni bu gedişlərlə də gediş eləmək olar. İndi hər tərəfi burada biz 20-yə vursaq, 20 vurulsun. Bunlar müqayisəli. Deməli, 20-yə vursaq, burada eləyər 25, burada isə eləyər 24. Bu böyükdür deyə, bu da bundan böyükdür. Yəni, A böyükdür, nədən? Uşaqlar, bütün suallarında belə gediş etmək olur. Növbəti sualımız da indi o bir üsulundan indi yazarsınız. Kim yaza bilər yazsın, yaza bilməyən olsa çox vaxt yenə də müəyyən müddətdən sonra yenə yaza bilmir deyə. Belə gediş elədim, ümid edirəm ki, bu gedişdən daha rahatlıqla yadda saxlayacaqsınız. Deməli, bax, mötərizə fikir versəz,
3 üstə gəl, 1 üstə gəl, 3-də 1 üstə gəl, 9-da 1. Bu təbii ki bir həndəsizlədir. Çünki hər dəfə 3-ə bölə-bölə gedir. Həndəsizlədə sonsuz azalandı özdə. Azalanda həndəsizlədə cəm düsturu B1 bölünsün 1 çıx 2. B1-imiz 3-dür, 1 çıx 2 də ki, bunu buna bölüb demək olar. Bu da 3-də 1. 3 bölünsün, bu da 3-də 2 olur, yekunda 2-də 1. Daha doğrusu 2-də 9. Tapdıq. Bu mötərizəni tapdıq. İndi gətirib qoyaq orada 7. Onda olacaq 7-də 1 üzərində loqarifma 7 əsasından 2-də 9. İndi biz qayda var idi. O qaydanı yadımıza sala bilərik. A üstü loqarifma B-dən C, C üstü loqarifma B-dən A. Bax, bu qaydanı burada tətbiq etsək, onda 2-də 9 üstündə loqarifma 7 əsasından 7-də 1 olar. Aydındır. İndi davam eləyək bərabərdir. İndi 7 əsasından, loqarifma 7 əsasından 7-də 1, mənfi 1 eləyir də. 2-də 9 üstündə yəqin qaydaları bilirsiniz. Amma burada da çevrilmiş olacaq 9-da 2 alınır. Aydındır cavab C variantı. Növbəti suala keçək. Aha. Bu tipdə suallarda uşaqlar əvəz etməyə getməliyik. Necə bir əvəz etməyə? LGA-yə 1, X deyək. Onda biz bilirik ki, bunun da əsası nədir? 10-dur. Onda A bərabər bunun qüvvəti olurdu da. Aydındır. Yaxşı. İndi biz harda loqarifma 10 əsasından A var, yerinə X yazacaq. Bundan sonra A qalarsa, A-nın da yerinə bunu yazacaq. Aydındır. Onda nə tər olacaq? A üstündə LGA böl LGA deyilmi misalımız? Bunda A üstündə olacaq nə? LGX bölünsün. LGA-ya da nə demişik? Bax, buna bu X oldu, bu da X olur da. Olur nə? Deməli, LGX bölünsün X. Düzdür. İndi burada bir A qalıb. A-nın da yerinə nə yazıram? 10 üstü X. Onun üstündə LGX bölünsün X. İndi bu da qüvvətin qüvvətidirsə, o ona vurulur. Olur 10 üstündə X vurulsun, LGX bölünsün X. X darımız, bax bu X ilə bu X gedir. 10 üstündə LGX qalır. O da uşaqlar, 10 üstündə loqarifma 10 əsasından X deməkdir. İndi qayda var idi ki, loqarifma A üstü loqarifma A əsasından B, B-ni verir. Onda 10 üstü loqarifma 10 əsasından X, X-i verər. Yəni cavab X-dir. X-də nə idi? Dedik, loqarifma 10 əsasından A. Buna demişik də. Loqarifma 10 əsasından da A nədir? Əslində, LGA-ya demişdik də. Nasılsa fərqi yoxdur cavab. Debəndi idi. Bu suala gəldikdə uşaqlar. Yenə də həmin iki şəkildə. Amma burada kökün altındadır deyə. Kök altında biz deyirik ki, loqarifma LG. LG B-yə gəlmə deyək, 1, X deyək. Kvadrata yüksəlsək, LG B bərabər X kvadrat olur. Buradan da B bərabərdir. 10 üstündə, bunun əsası 10-dur da, 10 üstündə nə? X kvadrat. Aydındır. Bu LG B-dir, bunun əsası 10-dur. 10 əsasından B-yə. İndi bu 10 əsasından B X kvadrat oldusa, B əsasından 10-dur da burada. Baba fikir versiniz. Buradakı kökün altına fikir versiniz. İndi oradan belə deyək də 10 əsasından B X kvadrat isə loqarifma B əsasından 10 isə 1 böl X kvadrat olur da. Tərsi də axı ona görə. İndi bunları gətirib yazaq yerdə. Deməli, nə fərq oldu? Baxın, 10 üstündə, 10 üstündə. Bax, bunun yerinə nə dedik? X demişik. Aşağıda. Bu da B-nin üstündə. Bax, bu nədir? Loqarifma B əsasından 10, 1 böl X kvadratdır. Elədir. Onda 1 böl X kvadrat. Düzdür mü? Plus 3. İndi 1 böl X kvadratından 1 böl X çıxacaq. Bu B özü də budur axı. Görək orada nə olur? Deməli, bu 10 üstündə X qaldı yerində. B-nin yerində 10 üstü X kvadrat yazıram. Kök altından da 1 böl X çıxır. Üstə gəl 3. Şəhələ bu 10 üstündə x, bu da 10 üstündə. Qüvvətin qüvvəti olanda vırılır. Üstə gəl 3. Bu eynidir deyə 1 olacaq. Üstə gəl 3 nəticə. 4 variant
Yeməli. Aydındır. Deməli, növbəti sualımıza keçək. Növbəti sual belə bir sual. Diqqətlə fikir versək, qüvvətdə bir deməli 2 də 1 vur LG 2, 4 də 1 vur LG 2 belə bir cəm verir, düzdür? Və s. Hər bir toplananda LG 2 var. Biz o LG 2-ni ortaq vuruq kimi mötərizə xaricinə çıxartsa, qalar 2 də 1 üstə gəl, 4 də 1 üstə gəl, 8 də 1 üstə gəl və ilə. Burada açıq-aşkar görürük ki, bu mötərizə sonsuz azalan, yəni kiçilən həndəsi silsilədir. Bu baxımdan biz sonsuz kiçilən həndəsi silsilədə B1 böl 1 çıx 2 idi də. Bu cəmi tapmış olsaq, bu olacaq B1 2 də 1 idi. 1 çıx 2 də ki, 4 də 1 2 də 1 böləndə 2 də 1 idi. Burada yekündə 2 də 1 böl 2 də 1 o da 1 alır. Bunda 10 üstündə LG 2 vur 1. Şöyle bu da 10 üstündə LG 2-dir. LG 2-dəki biz bilirik ki, nədir? Loqarifm 10 əsasından 2 deməkdir. Yekündə 2. Yenə də xatırladıram. A üstü loqarifm A əsasından 1, B-ni verir. Onda 10 üstü loqarifm 10 əsasından 2 də 2-ni verir. Buna görə. Növbəti sual. Aha, belə bir sual. Şöyle bu tipdə olan suallarda birinci videoda da demişəm, indi də deyirəm. Verilənlər eyni əsasa gətirmək, soruşulanı da həmin əsasa gətirmək lazım. Yəni bunun gedişi burdandır. İndi LG2 yazıb, LG nə deməkdir? Loqarifm 10 əsasından deməkdir. Belədir? Bu deyil. Bu birisi isə loqarifm 10 əsasından 13-dür. Deyil. Və verilənlər onsuz da eyni əsasdır. İndi soruşulan hansı ki, loqarifm 5 əsasından 0-dan 152-dir. Bu soruşulanı da 10 əsası 10 olan bir loqarifmiyə gətirmək lazımdır. Belə bir qayda var idi. Loqarifm A əsasından 1, o loqarifm C əsasından 1, loqarifm C əsasından nədir? A-dır. Şəklində yazıla bilər. Onda biz loqarifm 5 əsasından 0-dan 152-ni yaza bilərik. Loqarifm 10 əsasından 0-dan 152, loqarifm 10 əsasından 5. İndi maraqlı bir gediş olacaq. 152 nədir ki? Loqarifm 10 əsasından %52-dir. Düzdür? Bu loqarifm 10 əsasından 5-i də yazaram 10 böl 2 kimi. İndi diqqətlə fikir verin. Bu bərabər kəsrin sürətində alınır loqarifm 10 əsasından 52 çıx. Loqarifm 10 əsasından 100. Aha, bu cə ədəddir. Aşağıda da yazmaq olar loqarifm 10-dan 10 çıx loqarifm 10-dan 2. Tamam mı? İndi o 52-ni yaza bilərik də 4 vur 13 kimi. Çünki 13 burada var, 4-dəki 2-nin kvadratından gələn. Yəni bu vurmanı da biz cəm kimi yaza bilərik. Yəni loqarifm 10-dan 4 üstə gəl, loqarifm 10-dan 13 kimi çıx. Bu da 2 elədi. Aşağıda da bu 1 eləyir çıx, loqarifm 10-dan 2 bərabər. İndi bu loqarifm 10-dan 4, bu 4 qabağa bir dənə kvadrat mı? 2-nin kvadratı deyə qabağa bir 2 atar. Düzdürmü? İndi bu bərabər 2 vurulsun. Loqarifm 10-dan 2-yə nə demişəm? C deyilib daha doğrusu. 10-dan 13-ə isə D deyilib. Çıx 2, 1 çıxılsın. 10-dan 2 də nədir? O da C-dir. Belə bir cavab aldıq. Yəni 2C plus D çıx 2 böl 1 minus C variant B bəndir. Növbəti suala keçək. Aha, daha bir maraqlı sual gəldi. Bunun oxşarı da var. Bax bu sual. İkisini də indi yazacağım. Narahat olmayın. İndi diqqətlə fikir verin. Bu 1-dir. 3 üstü 1-dir. Bu 9, 3 üstü 2 olur. Düzdür mü? Bu da nəhayət 3 üstü N-dir. Yəni biz orada neyə bilərik? O qüvvətdə, bu 9-un yerini artıq mən 3 üstü 2 yazıram. Bu qüvvətləri xaricə qarşıya gətirsək, üstə gəl 2 vur LN 3, üstə gəl nəhayət N vur LN 3 bölünsün. N vur LN 3 bərabər. Kəsrin sürətində hər bir toplananda LN3 var. Ona görə LN3-ü çıxartsaq, 1 plus 2 plus nəhayət N. Yəni, 1-dən N-ə qədər ədədlərin cəmi qalan. N vur LN3. LN3-lər burada artıq ixtisara gedir uşaqlar. Getdi bunlar. Qaldı 1-dən N-ə qədər ədədlərin cəmi böl N. 1-dən N-ə qədər ədədlərin cəmi konkret düsturda var. Amma ədədi sesliyinə geçsək, birinci ilə sonuncunun cəminin yarısı vur. Say. Saydakı nə idi? N.
Buradaki n var n plus 1 böl 2 endüstri aslında buradan gelir. Yani biz bunun yerine artık bunu ne yapabiliriz? Yazabiliriz. Bu bakımdan indi nətər olacak? Deməli n var n plus 1 böl 2 məxrəcdə de n. N nerede gelir? Kalır ne? N plus 1 böl 2. Aha, bunu aldık. Ama dikkat. N'in hansı natural qiymətlərində nisbəti, yəni bu, yəni o demək artıq bu deməkdir. Yekun olaraq bu qalıb deyə. O nisbət natural ədəddir. Fərz edək ki, bir K. K'daki natural. İndi buradan biz N'i tapaq. N'i tapanda çarpaz vuranda N plus 1 bərabər 2K alır. Düzdür. Elədir mi? N plus 1 2K'dırsa, onda deməli bu təkdir. Təkin üstüne ne gelsek cüt olar. Bu təkdirsə, bir axa təkdir, bir ədədi təkdir. Təkin üstüne ne gelsen tək olar. Cüt olar. 2K olar da. Təkin üstüne tək gelsek cüt olar. Bu baxımdan en ədədi necə ədəddir? Təkdir. En de təkdirsə onu 2K minus 1 2K plus 1 yazmaq olar. 2K olduğundan 2K. 2K plus 1 deyirəm. Keçək. Yəni cavab B-bənd. Növbəti sualımıza keçək. Burada da uşaqlar yenə həmin şəkildə. Bu ln 2-dir. Üstəgəl ln 4-ü yazmaq olar. 2-nin kvadratı üstəgəl. Nəhayət ln 2 üstü n. Bölünür. N plus 1 vurulsun. Lg 2-yə. Uşaqlar biz buradan bu 2-nin qüvvəti də 1. Bu qüvvətləri qarşıya atsaq 1 vur ln 2, 2 vur ln 2, nəhayət n vur ln 2 yazıb. Sonra aşağıda da n plus 1 vur lg 2. Bir dəqiqə, sürətdəkilər lg-dir. Mən ln deyirəm bayaqda. Bunlar lg-dir uşaqlar. Lg. Şərtə fikir verin lg-dirlər. Lg. Sürətdən biz lg 2-ni çıxarda bilərik. Qalacaq 1 plus 2 plus nəhayət n. Yenə həmin şeydir. N plus 1 vurulur LG 2. Burada da yenə LG 2-lərimiz ixtisar gedər. Yuxarıda qaldı nə? 1-dən n-ə qədər ədədlərin nəyi? Cəmi böl n plus 1. O da ki, uşaqlar 1-dən n-ə qədər ədədlərin cəmi bayaqları dedik. N plus 1 vur n böl 2 idi. Düzdür. N plus 1-lərimiz də burada gedəcək. N böl 2. Bu da natural deyir. Düzdür. Natural ədəddir. Bu da natural. Şərtə görə deyir natural. Onda n bölünsün 2 naturalsa fərz elək ki bir k-dır. K-da daxildir natural. Buradan da n-i tapsaq n 2 k-dır. K-da daxil. Natural yenə bir bəndir. Aydındır. Növbəti sual. Aha. Bax 16 faktorial 14 və 15. Burada diqqətimizi nə cəlb eləməli? 16 faktorial 14 ilə 15-i necə yazmaq olar? Loqarifma deməli 2 əsasından 16 faktorial deyil mi? Biz onu yaza bilərik də loqarifm 2 əsasına 16, 15, 14 faktorial. Və burada biz loqarifma 2 əsasından 16, loqarifm 2 əsasından 15 cəmə çevirə bilərik. Çünki qaydalara əsasən vurmanı hani hasili cəmə çevirmək olur. 2 əsasından 16. 2-nin üstü neçə 16 eləyər? 4. Ona görə onun nəticəsi 4. Üstəgəl, bunun da nəticəsini bizə şərtdə verib B. Üstəgəl, bunun da nəticəsini şərtdə verib ki, A. Yəni, 4 üstəgəl, B üstəgəl, A. Cavab Y bəndi. Növbəti sualımıza keçək. Yenə də bu sual birinci suala bənzəyir uşaqlar. Biz burada əsaslar eynidir deyə toplama olarkən vura bilərik. Loqarifma kökdə 2 əsasından. Kosinus pi böl 8 deməli sinus pi böl 8 vurulur. Deməli kosinus pi bölə 8 çıx sinus pi bölə 8. Uşaqlar çox diqqətlə fikir versəz a plus b a minus b-dir bu. A kvadrat çıx b kvadratını verir. Yəni bizə bu loqarifma kökdə 2 əsasından kosinus kvadratı pi böl 8 çıx sinus kvadrat pi böl 8-i verir. O da kosinus kvadratı alfa çıx sinus kvadratı alfa kosinus 2 alfa olduğundan biz burada yaza bilərik ki loqarifma kökdə 2 əsasından kosinus 2 alfa. Aha. O da bərabər loqarifma
kökli iki əsasından kosinus pi bölək 4. Uşaqlar logaritma kökli iki əsasından 1 böl kökli 2'dir. O da mənfi. Yəni cavab bir dəqiqə. Kosinus, kosinus kvadrat, kosinus iki alfa, kosinus pi bölək 4. Üzr istəyirəm, bu 3'ün üstündədir. 3 üstündədirsə, bu 3'ün üstündə olacaq. Aydındır. 3'ün üstündə qüvvət gedir. 3'ün üstündə. 3 üstündə olur nə? Dəqiqə bu olur yekunda. Bərabər 3 üstündə bunun nəticəsi də mənfi 1'dir. Yekunda 3'də 1 deyə cavab C bəndi olur. Növbəti sualımıza keçək. Aha, daha bir maraqlı sual gəldi. Burada uşaqlar bunu xırdalamaq lazımdır. Bax, diqqətlə fikir versəz, biz bunu yaza bilərik ki, logaritma kökdə AB əsasından 5-ci dərəcədən kökdə A çıx, logaritma kökdə AB əsasından 8-ci dərəcədən B. Düzdür. Və buradan indi biz yenə də gediş eləmək olar. Buradan biraz da sadələşdirmək olar. Əgər istəyirsiniz, sadələşdirək. O yüzden bir kişiyə yazacağım, ona görə onu ayırdıq. Deməli, bunu nə tər yazmaq olar? Bu logaritma AB üstü 2-də 1-dir. Bu. O da A üstündə 5-də 1-dir. Çıx logaritma AB əsasından üst 2-də 1, o da B üstündə nədir? 8-də 1-dir. Uşaqlar bu 5-də 1-i, bax 5-də 1-i gətirdik qabağa da 5-də 1 bura gəlir. 2-də 1-də bura. Aydındır qaydalara görə. Bu baxımdan biz nə eləyə bilərik? Deməli 5-də 1 böl 2-də 1 var logaritma AB əsasından A. Çıx, həmçinin bu bir tərəfdə də 8-də 1 böl 2-də 1. 8-də 1 böl 2-də 1 logaritma burada da nədir? AB əsasından nə olacaq? B. Aha. İndi 5-də 1 2-də 1-ə böləndə uşaqlar bu 5-də 2 eləyəcək. Logaritma AB əsasından A çıx. 8-də 1-də 2-də 1-ə böləndə 4-də 1 eləyir. Logaritma AB əsasından nə? AB əsasından B. Bu belə. İndi logaritma AB əsasından A bizə 5-i verib. Onda biz bunun yerinə 5 yaza bilərik. Olur 5-də 2 vur 5, çıx 4-də 1 vur. Logaritma AB əsasından bəs B nədir? İndi biz burada belə bir şey eləyə bilərik də, bu bərabər idi bunun qüvvətinə. Yəni A bərabər idi AB-nin üstü neçə? 5-ə. Aydındır. A bərabər AB üstü 5. Belə bir şey yazmaq olar. Onda biz AB üstü 5-dirsə, A-nın yerinə biz AB üstü 5-i. Belə bir şey yaza bilərik. Onda buradan elə AB-ni tapsan, AB bərabərdir. AB bərabər. Hər tərəfdən kök alırıq da. Kök atda A 5-ci dərəcədir. Belə bir şey yazmaq olar. AB-nin yerinə gətirib onu yazsaq, onda logaritma AB-nin yerinə gətirib onu yazıram. 5-ci dərəcədən kökdə A yazıram. Bu da B. Ondan sonra bu o birisi elədi uşaqlar 2 çıx. Bu 4-də 1 burasın logaritma. Bu deməli bir dəqiqə. AB biz onu başqa cür də gedə. Əslində bunu lap əvvəldən başqa cür gedə bilərdik. Oradan AB-ni tapıb, A bərabər AB üstündə 5 oradan tapıb gediş eləmək olar. Amma nəysə, elə burada bu qalsın. Bax, burada bu qalsın. Gəlin, bunu belə yazaq. Onu tərsinə yazsaq. Bunu tərsinə yazsaq. Logaritma A əsasından AB bərabər. Tərsinə yazsaq 5-də 1-dir. İndi hasili cəmə çevirsək, logaritma A-dan A 1-dir. Logaritma A-dan nə qaldı? 1. Bu da 5-də 1-dir. Buradan logaritma A-dan B-ni taparıq. Mənfi 5-də 4. Uşaqlar, bu misal müxtəlif yollarla getmək olur. İndi diqqətlə baxaq, bunu qaydadan görünür ki, bu onsuz da 5-dir. 5-də 2-ni 5-ə vuranda 2 eləyəcək, çıx. Biz burada 4-də 1 vurulsun, bu AB-dən B-dir. Bunu tərsinə yazsaq, 1 böl logaritma B-dən AB olar. Elədir. Bu da bərabər. 2 çıxılsın, 4-də 1 vurulsun. Bu məxrəcdə hasili cəmə çevirsək, logaritma B-dən A üstə gəl, logaritma B-dən B qalır, o da 1-dir. Bərabər 2 çıxılsın, 4-də 1 vurulsun, 1 bölünsün. Logaritma A-dan B, mənfi 5-də 4-dürsə, B-dən A, mənfi 4-də 5 olur. Mənfi 4-də 5 olur. Üstünə də 1 gəlir.
Çolabı da 2 çıxılsın, 4-də 1 vırılsın. Bu da mənfi 4-də 1 eləyir. Mənfi 4-də 1, bunun nəticəsi mənfi 4-də 1 eləyir. 1 böl mənfi 4-də 1, mənfi 4 eləyir. Çolabı da 2 üstə gəl 1, nəticə 3. Yəni cavab B bəndi. Növbəti sualımıza keçək. Aha. Şola. 5, 3, 2. Gəlin bunların tərsinə baxaq. Deməli, elə belə baxaq da. Loqarifma 5 əsasından 50-yə baxaq. Loqarifma 3 əsasından 30-a baxaq. Loqarifma 2 əsasından 20-yə baxaq. Çünki burada bunların harada yerləşdiyini bilir. Amma orada biraz dəqiq hələ ki deyil. 5 əsasından 50. 5 əsasından 25 olsa, 5-dən 25 olsa 2 verər. 50 isə 2-dən böyükdür. Yəni bu ədəd yerləşir harda? 2, 3-dür. Aydındır? Düzdürmü? Bu ədəd yerləşir 27-dən böyükdür. 27-də 3 olardı da, loqarifm 3-dən 27-də 3 olardı. Düz, 27-dən böyükdür də 30. Ona görə 3-dən böyük olur, 3-4 arasında. 2 əsasından 16, 4 eləyər. 16-dan böyükdürsə, deməli bu 4-dən böyükdür. Onda 4-5 arasında. İndi, bax, belə baxanda belədir bu. Düzdür. Amma bunların tərsini götürsək, yəni tərsini götürsək, loqarifma 5, 50-dən 5, loqarifma 30-dan 3, loqarifma 20-dən 2. Onda burada dərsinə dəyişəcək. Təbii ki, bu A idi, bu B idi, bu da nə idi? C idi. Belə olacaq. Aydındır. Növbəti sualımıza keçək. Aha, bu da bir maraqlı və çətin suallardandır. Diqqətli olaq. Burada biz ikini qarşıya gətirə bilərik. Bunda yerini dəyişə bilərik. Baxın, 1 böl loqarifma C-dən A. Elə bu loqarifma A-dan nə deməkdir? C deməkdir. İndi biz də burada vırmadır deyə biz onu da yaza bilərik. Loqarifma A əsasından B üstə gəl. Loqarifma A-dan C. Cəm kimi çevirirəm. Onun kvadratı. Çıx. Bu 2 gəlir qabağa. Olur 2 vır loqarifma A-dan B. Vırılı. Bölməni yazmıram. Bölməni bunun için yazıram. Loqarifma A-dan C. Çıx. Şöyle kökte 6, kökte 3. Kuvvetler gelirdi kabağa. Kökte 6 böl kökte 3 şeklinde. Kvadrat vardı diye. Bunun da kvadratı. Aydındır. Kökte 6'nı kökte 3'e bölen de kökte 2 eləyər. Kökte 2'nin de kvadratı 2 eləyər. Bu logaritma A'dan C. Böyle bir şey aldık. İndi biz burada mötərizəni buradan açılış getirsek. Olacak logaritma kvadratı A'dan B. Üstəgəl 2 vur. Logaritma A'dan B vur. Loqarifma A'dan C. Üstəgəl loqarifma kvadratı A'dan C. Çıx. 2 vur. Loqarifma A'dan B vur. Loqarifma A'dan C. Çıx. 2 vur. Loqarifma... burada kvadrat da var. Loqarifma kvadratı A'dan C. Kvadrat var. Çünki burada kvadrat qalırdı. Bağlandı. İndi burada maraqlı bir islah getməli. A'dan B, A'dan C, A'dan B, A'dan C. Bununla bu islah olur. Qaldı nə? Belə bir şey. Burada yazıram loqarifma kvadratı A'dan B. Uşaqlar bundan da bunun biri gedir, çıxanda biri qalır da loqarifma A'dan C kvadrat. Loqarifma kvadratı A'dan C. Biz de bunu A minus B plus B kimi yazsaq, loqarifma A'dan B çıx, loqarifma A'dan C. Bir de loqarifma A'dan B üstəgəl, loqarifma A'dan C. Çıxmasında bölürük. Düzdür mü? Çıxmasında bölürük. Böləndə nə olur? Loqarifma A'dan B böl C. Vırılır. Loqarifma A'dan B vır C. Belə bir şey aldıq. Bir daha deyək. Deməli, cəmə çevir. Loqarifma kvadratı A'dan B. Loqarifma kvadratı A'dan C. 2 loqarifma A'dan B, A'dan C. Belə. Çıx 2 loqarifma A'dan B, A'dan C. A'dan B, A'dan C çıxılır. 2 vur. Loqarifma kvadratı deməli A'dan C. Bəli. İndi burada da bunlar getdi. Oradan çıxan da A'dan C isə bundan biri de getdi. A'dan C fərq qaldı. Bəli. Fərqdə de minus. Bir dəfə yazırıq. Plus bir dəfə. Minusunda deməli belə plusunda deyil. İndi gəl bunu hesablayaq da. Deməli bunun indi hesabı var. Hesabını tapmalıyıq. Bunları silək. Burada biraz yerimiz olsun. Deməli, nətər olacaqdır? Bu, normal bir ədəd olmalıydı əslində. Bir daha baxaq. Deməli, o 2 gəldi qabağa, o getdi yuxarı.
A'dan C. 2 loqarifm A'dan B. Burada geldi 2 karşıya da. Ha. Köşte 6, köşte 3, köşte 2 ile kvadratı. 2 loqarifm kvadratı A'dan C. Tamam. Sonra orada da loqarifm kvadratı A'dan B. Loqarifm kvadratı A'dan C. 2 loqarifm A'dan B. A'dan C. Aha. Bu da elə. Sonra bunlar silah getdi. Burada da bu alındı. Birində çıxma, birində də toplama. Yaxşı. Onda gəlin görək buradakılar nədir bəs. İndi loqarifma hesablayaq A'dan. 4'ten B böl C. 6 tam onda 4 bölü 2 tam onda 5. Bir dəqiqə. Ayda bir de burada vurması var. Bir de onun nəticəsini ona vurmaq. Nəsə. Ev yoxdur. Biz bərabərdir. Bunu aparıram. Elə bir mötərizəni tək tapmışam da. Bu hələ yaddan çıxıb məndə. Deməli, loqarifma A'dan B böl C vurulur. Loqarifma A'dan B C vur. Bu ifadə. Logaritma B böl C əsasının nə? Uşaqlar, biz burada maraqlı ixtisarlar gedə bilər. Bax, loqarifma A əsasından B böl C, loqarifma B böl C əsasından A. Bunlar tərsdir. Onlar gedəndə qalacaq nə? Qalacaq, belə deyək də, loqarifma A əsasından B C. Aha, bu qalır. İndi bunu hesablayaq. Bunun hesabı nəticədir. Onun da yeri yoxdur orada. Məcburam uşaqları burada yazam. Logarifma belə bunları siləyim. Peki. Burada BC idi, değil mi? Deməli burada yazmalı olacağım. Logarifma A'mız nədir? 4. Bu da 6 tam onda 4 burası 2 tam onda 5. Uşaqlar bu logarifma deməli 4 əsasından 16 eləyəcək. Bu da 2 olur. Cavab 2. Növbəti sualımıza keçək. Onu biraz görməmək, biraz vaxtım apardı. Uşaqlar, bu da bir ulduzlu sualdır. Diqqətli olaq. Burada indi nə tərk ediş eləyəcəm? Bax, bunlar var, ha. Burada indi, bax, maraqlı bir gediş olacaq. A'dan C vır loqarifma, B'dən C. Bunu tərsinə yazıram. 1 bölü loqarifma, C'dən A. Üstəgəl, bu da 1 bölü loqarifma, C'dən B. Bərabər 1. Düz. İndi biz məxrəci ortak məxrəcə gətirə bilərik və yaxud da bu birim məxrəci birdir. Çarpaz vura bilərik. İstəyirsiniz çarpaz vuraq. Çarpaz vursaq nə alınar? Loqarifma A'dan C vur. Loqarifma B'dən C. Bərabər. Çarpaz vuranda qalır 1 böl. Elə bil bu yuxarıdakı 1 vurulur məxrəcə. Və olduğu kimi qalır da. Loqarifma C'dən A üstə gəl. 1 böl. Loqarifma nədir? C'dən B. Aha. Sağ tərəfi ortak məxrəcə gətirə bilərik. Bu baxımdan loqarifma A'dan C vırılır. Logarifma B'den C. Beraber sağ tarafı ortaya getirsek. Logarifma C'den A vır. Logarifma C'den B. Böyle bir şey kalır. Yukarıda da toplaması kalır. Yani logarifma C'den B. Üstteki logarifma C'den A. Aha. Böyle bir şey kaldı. Uşaqlar dikkatle fikir verirseniz. Yukarı böyle bunun da məxrəzi birdir. Daha. Bunu biz böyle yazabiliriz de. 1 bölü logarifma C'den A. Vır. Bunu da yaza bilərəm 1 bölü loqarifma C'den B. Bərabər məxrəclər eyni olur. Fikir verirsən. Və yaxud da belə də deyə bilərsiniz. Bunun müəllim məxrəci 1-dir. Yəni çarpaz geçsək. Heç orada ortağa gətirib tərsinə çevirmək də olardı. Neyse mən burada bir dənə də çarpaza gedirəm. Çarpaza gedəndə nə olur? 1 buna vuranda elə öz eləyir də. Olur loqarifma C'den B. Loqarifma C'den A. Bərabər. İndi o vurulacaq buna. Düzdür. Logarifma A'dan C vurur. Logarifma B'den C vurulur. Logarifma C'den A vurulur. Logarifma C'den B'ye. Şöyle C'den A'dan C tersler. Eləcə de B'den C, C'den B. Bu da ters. Tersler giden de biri kalır da. Yani burada da toplama da diye. Sol taraf logarifma C'den B A olur. Beraber neye? 1'e. Ve biz buradan B vur A hasilinin C üstünde 1 olduğunu görürük. Yani BA hasili neye beraber? C üstünde 1'e. Yani biz C'nin yerine ne yazabiliriz? A vur B. Aydındır. Aparıp biz burada bu soruşulanda logaritma B esasından C'nin yerine AB yazdım. Böyle A'da kaldı. A'lar gitti. Loqarifma B'den B elədi. Bu da 1 oldu. Növbəti sualımıza keçək. Aha.
Biz burada yeri dəyişə bilərik. Logaritma 5'dən 10 çıxırsa. Logaritma 5'dən 7 üstə gəl. Logaritma 5'dən 3'dən bunda 5. Uşaqlar çıxanda bölürük. Düzdür mü? Böldük 7'ye. Toplayanda da vırırıq. Uşaqlar bunun yekun nəticəsi 5'dən 5 olur. O da 1'dir. Aydındır. Buna gəldikdə isə. Və bunlar üzərində maraqlı gediş edirəm. Bunu yazıram logarif LG 100 çıx LG 2, LG 5 kimi. Bunu da yerinə yazıram 100 yuxu 10. LG 10. Bir dəqiqə. O 2-nin yerinə yazıram LG 10. LG 10 çıx LG 5. Yenə çıxanda böləcük eyni şeydir. LG 50-nin də yerinə yazıram LG 10 üstəgəl LG 5 kimi. Üstəgəl LG kvadratı 5. Uşaqlar LG 11'dir də. Bu 1 çıx LG 5. Yəni bu 1'dir. Bu da 1'dir. 1 çıx LG 5, 1 plus LG 5. O 1 çıx LG kvadratı 5'dir deyil. 1'in də əslində kvadratı yazmalıyıq. LG kvadratı 5 bu da. 100 kvadratlar getdi. 1'in kvadratı da 1'dir. Növbəti sualımız. Biz burada bu mənfi 1 olmasaydı, məsələn, rahatlıqla tapardık. Ona görə mənfi 1'i itirək. A bərabər 2 üstü logaritma 2 əsasından 30. Bu böl 2 üstü 1 demək. 2 üstü logaritma 2 əsasından 30. 30'u verək. Bölünür 2 üstü 1'deki 2. Yəni A'nı tapırıq 15. Aparıq burada A'nın yerine 15'i yazsa. Onda buradan 17 bölünsün 5. Bu da 3'dan 5'de 2 eləyəcək. Növbəti sualımıza keçək. Uşaqlar 81 9'un kvadratıdır. Vırılır. 1 bölünsün 2 vırılsın. Logaritma 5'den 9. Çıx logaritma 2 əsasına. Logaritma 2 əsasına. Bu 2 üstü 8'de 1'dir. Düzdür. 8'de 1 onun üstünde 2'de 1. Yani bu 2 üstünde 16'da 1. 2 üstünde 16'da 1. Bu özünü getirecek bura. Aydındır. Qüvvəti bu da buna vırılanda bu ikilerde gedir kalır 9 üstünde 1 böl. Logaritma 5'den 9. Düzdür mü? Sırf logaritma 2 əsasına 16'da 1 geldi bura. Logaritma 2'den 2'de 1 beraber. Bu da tersine yazmaq olar onu. 9 üstü logaritma 9'dan 5 yazmaq olar. Sırf 2 üstünde daha doğrusu. Sırf logaritma 2 əsasından 2 üstü bu da mənfi 4. 16'da 1'de. O da karşıya getirecek gözünü. Müsbət 4 olacak. 9 üstü logaritma 9'dan 5 bize 5'i verir. Gel, bu karşıya gelen bir plus olur. 4. Logaritma 2'den 2'de 1. Nəticə 9. Növbəti sualı keçək. Uşaqlar biz burada deməli nə yaza bilərik? Biz burada yaza bilərik. Bak bundan bu. Bu onun yani belə suallarda çox vaxt onlar bir-birinə ya qoşma olur ya da kvadratı, kubu bu kimi hallar olur. Diqqətli olun. Çox diqqətlə fikir vermiş olsanız bu LG bunun yerine köklü 3 çıx 1'in kvadratı yazmalı olar. Elədir. Bu da LG köklü 3 çıx 1. Şöyle bu kvadrat özünü gətirəcək qarşıya 6, 2, 12 eləyər. Bu LG köklü 3 çıxılsın 1. Çıx 12 vurulsun LG köklü 3 çıxılsın 1. Yani bunlar da eynidir deyə nəticə 0. Növbəti suala keçək. Uşaqlar bu 2 bizə mane olur. Və yaxud da bu 25-dən bir dənə 2 atmaq olar da qabağa. Elədir. 25-dən də bir dənə 2 atsaq 2 vur LG 2. Üstəgəl 2 vur LG 5. Düz. Yuxarını da elə gəl vuraq. 125-i 8-ə vuranda 125-i 8-ə vuranda 1000 eləyirdi. Düz. 1000. Yanında da bir dənə 80-ə vurduğumuzdan 10.000. Aşağıdan da uşaqlar 2-ni çıxar da 2-ni çıxarsa söylə LG 2 üstə gəl LG 5. Əslində isə çıxartmasaq da 2-ni qaytarsaydıq geri yenə də eyni şeydir. Bir fərq yoxdur onsuz da. Bu LG bu 10 üstü bu nədir? 4. O 4 vurasın LG 10. Aşağıda da 2 vurasın LG 10. LG onlar da gedir 4 2 vurur 2. Növbəti suala keçək. Aha bu da bir maraqlı sualdır. Burada nə eləmək olar? Bax burada bir dənə biz kök ala bilərik əslində buradan. Kök alsaq neçə olacaq? 6'dan 9 olar. Düz 6'dan 3 olar. Deməli logaritma 3-də 12, logaritma bu da 6'da 3. Çıx logaritma 3-də 2, logaritma 3-də 108. Uşaqlar biz daha doğrusu 108-də 3. Bir dəqiqə. Logaritma 108-də 3. İndi biz bunu tərsinə yazsaq necə? 3-də 12 vurursun. Logaritma 3-də 6.
logarifma 3-də 2 sürətdir. Burada tərsinə yazırıq da 3-də 108. Məxrəcdən qurtarmaq üçün tərsinə yazmalıyıq. Burada ən kiçiyi 3-də 2-dir. Bunların da hamısını 3-dən 2-yə gətirmək. 12 3 vur 4. 6 3 vur 2-dir. 108 27 vur 4. 100. İndi biz burada hasili cəmə çevirsək logarifma 3-dən 3 üstəgə logarifma 3-dən 4. Düzdürmü? 3-dən 4 vurulur. Burada da bu logarifma 3-dən 3 üstəgə logarifma 3-dən 2. Bunun yerinə bu yazılacaq. Bu olduğu kimi qalır. Logarifma 3-dən 2 vurulur. Bu da logarifma 3-dən 27 üstəgə logarifma 3-dən 4. Gəlin bax 3-dən 2 balacadır. Buna bir t deyək. Bu 1 elədir. Düzdür, üstəgə. Bu 4 qabağa 1 2 atır. Logarifma 3-dən 2 qalır. Oldu, o da t. Bu 3-dən 3 1. 3-dən 2 də t. 3-dən 2 t. Bu 3-dən 27 3-dür. Üstəgə. Bu 4 yenə qabağa 2 atır. Düzdürmü? Qalır logarifma 3-dən 2. O da t. Mötərzəni açsaq. Mötərzəni açsaq 1 üstəgə t üstəgə 2 t üstəgə 2 t kvadratı çıx 3 t çıxılsın 3 t 2 t kvadrat. Və burada t-lərin hamısı gedir kvadratlar t-lər. Yerdə qalır sadəcə 1. Diqqətli olun. Növbəti sualımıza keçək. Aha belə bir sual. Şöyle biz bunu geriyə qaytara bilərik. Geriyə qaytaranda LG A çıx B-nin kvadratı olur. Çıx LG AB. İndi sual yaranır. Mənim ağlınıza hardan gəldi ki elə yazın. O 2 olmasaydı, çıxmanı biz bölmə yaza bilərdik. Düz. 2 varsa 2-ni itirsək, yenə yaza bilərik də. Buna görə 2-ni necə itirək? Hardan gəlibsə ora qayıdır. Qaytardıq, aldıq. İndi çıxmadsa nə yazaram? Bölmə yazaram. LG bu oldu A çıx B-nin kvadratı bölünsün AB. Aha. Biz buranın açılışını yazsaq, açılış yazsaq nə olacaq? LG. Hə, bu misalın bu mərhələsində oradan da bir gediş eləmək olar, amma hələ ki buranı yazıram. Ehtiyac yoxdur. A kvadrat plus B kvadrat çıxı 2AB deyil mi? Bölünür A vur B. A kvadrat B kvadrat cəmi 102 AB'dir. 102 AB. Bunun yerinə 102 AB yazsa, bu 2AB'ni çıxsa, onda LG bu 100 AB qalar. Aşağıda da AB. AB'lər gedir, qalır LG 100. LG 100 də 2. Bitti. Növbəti sual. Şəhər burada, bax, logarifma A'dan B'yə T desək, bu A'dan B'dir. Ama üstü mənfi 1 isə 1 böl T olur. 3. Onda bu olacaq T kvadrat üstəgə 1 böl T kvadrat. Bunu soracaq. Biz də bunu yaza bilərik ki, T üstəgə 1 böl T'nin kvadratı çıx. 2 vır T vır 1 böl T kim. Və yaxud da bunu kvadrata qaldırsaz, bunu nəticə anlar. Bir T plus 1 böl T'ni tapmışıq 3 kvadrat çıx. 2 vır. Bu da 1 edir. 9'dan 2 çıxanda 7. Və yaxud da belə deyək də, bunu kvadrata qaldırsaydıq, t kvadratı üstəgə 2 vır t vır 1 böl t, üstəgə 1 böl t kvadratı, bərabər 3-dür mü? T kvadrat plus 1 böl t kvadratı, buradan bərabər, bu 3-ü də kvadrata qaldırırıq da, 9 çıx, bunun t-lər gedəcək, burada 2 qalır, 2 də bu yüzə keçəndə mənfi 2. Nəysə, bu ifadə olacaq 7-də. Aydındır. Əziz şagirdlər, bu da bu video üçün sonuncu sual idi. Ümid edirəm ki, izahlarımda elementar səhvlər yoxdur. Videoya baxaraq sizlər təkrar edə bilərsiniz. Bu şəkildə maksimum dəstək olmağa çalışıram. Başqa nəsə bir istəyiniz varsa, hansısa bir yönümdə yorumlarda yaza bilərsiniz. Ona uyğun da çalışaram videolar çəkim sizlər üçün. Videonu bəyənər paylaşmağı unutmayın. Bu şəkildə sizlər də dəstək ola bilərsiniz. Yeni videolarımda uşaqlar görüşmək ümidi ilə. Sağ olun.